Salam, məni dinləyən həmvətənlərim, mənim prezidentim, hörmətli prezidentim, mən sizə müraciət edirəm bu televiziya kanalı ilə. Xətai rayon sakini Nuriyev Əlif Əmirxanoğlu. 27 ildir Xətai rayonu Məhəmməd Adı 1137-ci mənzildən məcburi didərcinəm. Qapı qonşum arı divarını lomla uçuraraq zəbt etmiş və ora Ağdamdan köçkün düşmüş həmvətənlərimizi müvəqqəti olaraq yerləşdirmiş və sonradan Xətai rayon icra hakimiyyətinə rüşvət verərək mənzili öz adına sənədləşdirmişdir ikinci dəfə. Mən isə baş vermiş cinayət barəsində Xətai rayon hüquq orqanlarına müraciət etdim, heç bir tədbir görülmədi. Məhkəməyə müraciət etdim, məhkəmə 7 dəfə məsələni araşdırdı, 4 dəfə mənim xeyrimə, 3 dəfə qonşunun xeyrinə qətnamə çıxardı. Ali məhkəmə isə heç bir əsası olmadan qonşumun xeyrinə qətnamə çıxardı. Mən mülki işlər üzrə şöbə rəisinin qəbulunda oldum Ali məhkəmədə. Dedi, bura nə üçün gəlmişsən? Dedim ki, mən istəyərdim haqq ədalət naminə qətnamə çıxarsın, mən öz mənzilimə yerləşim. Dedi, burada qətnamə çıxarmaq 550 dollar. Mən də xəstə adam idim, mənim onda o pula gücüm çatmırdı. Qətnamə çıxardı və mən mənzilimdən didərcin düşdüm. Hörmətli prezidentim, əgər mənim 550 dollarım olsaydı, Ali Məhkəmə mənim xeyrimə qətnamə çıxarardı. Bax, budur bizim ölkəmizin Ali Məhkəməsi. Mən onun üçün sizə xahiş edirəm. Sizə televizor vasitəsilə müraciət edirəm. Sizə and verirəm o bir Allaha. Əl basıb and içdiyiniz o qurana. Bu məsələ araşdırılsın. Mən haqq ədalətlə öz mənzilimə yerləşim. Mənim bircə dənə arzum budur. Xahiş edirəm sizdən artıq dərəcədə.